Vurdum qılçat sındı! Vurdum qılçat sındı! Sədr gəlir. Şumu qurtarmışıq deyəsən. Sabahacan bir kərək də yer qalmamalıdır. Eşitdiniz? Nə olub? Kişi hardadır? Başa düşürəm səni. Bu iş çoxdan olmalıydı. 20 il əvvəl olasıydı. Sən dünyaya gəlməmiş. Dostuma görə o vaxt mən əl çəkdim xoşbaxtlığımdan. Atan Muxtara görə. Nifrət elə mənə, amma uşaqları işdən ayırma. Ukrayna, Belarusiya, Don, hamısı əldən gedib. Onların yerinə də taxıl verməliyik. Lap 5 qat işləməliyik. 15 qat! Qalxın. Yaxşı. Qurtarın. Saatda bir nitq deməyə vaxt yoxdur. Uşaq deyilsiniz. Özünüz bilirsiniz. Çörəklə silah barabar tutulur indi. Silahı ləngitməyin üstündə tribunala verirlər. Vadar eləməyin, məni bədrəftar olum. Vadar eləməyin. Qalxın. Başa düşün, bala. Ürəyim ağrıyır sizə bir kəlmə söz deyəndə bir gün özümə gələnmirəm. İnsafınız olsun. Zülm eləməyin mənə. Nə oldu? Bəsdir, məni hövsələdən çıxartmayın! Heç nəyə baxmaram! Qamçının atda salıb qan-qamçı elərəm! Qalxın! Qalxın deyirəm! Qalxın, tərpənin uşağı! Dur ayağa!